Bəli, hazırda Milli Məclisdə bildirirsiniz ki, pay sessiyasının növbəti plenar iclası həyata keçirilir. Artıq deyim fasilə mərhələsidir və 15:00-dan başlayaraq yenidən Milli Məclisin gündəliyinə daxil olan məsələlər müzakirəsi həyata keçiriləcək. 17 məsələ daxildir bugün Milli Məclisin gündəliyinə. Buna bağlı qeydlərim var. İstəyirəm onların bir neçəsini sadalayım. İnzibati xətalar məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi, turizm haqqında qanun layihəsi. Bilirsiniz ki, bununla bağlı ötən dəfə də müzakirələr olunmuşdu. Birinci oxunuşdadır, deyim ki, media haqqında artıq günlərdir ki, bununla bağlı müzakirələr gedir. Bu da birinci oxunuşdadır. Büdcə sistemi haqqında, dövlət borcu haqqında qanun layihələri bugün Milli Məclisin belə deyək, gündəliyinə daxildir. Eyni zamanda diqqətimizi çəkən başqa bir məqam da var. Hansı ki, bu işsizlikdən sığorta haqqında qanun layihəsində edilən dəyişikliklərdir ki, bununla bağlı ətraflı danışacağıq, amma nəyi ehtiva eləyir bu qanun? Deyim ki, işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanunu 4 il öncə qəbul edilib və nədən gedir burada söhbət? Hər hansı bir şəxs, hər hansı bir səbəbdən öz işindən olubsa, onun sosial təminatının gücləndirilməsinə bağlıdır, amma dəyişikliklər edilir dediyim kimi və birazdan müzakirəyə qoyulacaq. Hansı dəyişikliklərdir? İstəyirəm bu barədə Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa müəllim, Musa Quliyev danışsın ki, hansı ki o komitədə də artıq müzakirə olunub bu məsələ. Xoş gördük sizi Musa müəllim. Çox doğru qeyd elədiniz ki, işsizlikdən sığorta haqqında qanuna dəyişiklik Milli Məclisin plenar iclasına tövsiyə olunur və indi günortadan sonra biz o məsələni müzakirə edəcəyik birinci oxunuşda. Bəli, bu sosial müdafiəni gücləndirmək xarakterli dəyişiklikdir və hər hansı səbəbdən işini itirən vətəndaşın işini itirməsi sosial sığorta halı hesab olunur və sosial sığorta haqqı da ona ödənilir. 5 maddəsində 8 dəyişiklik edilir. Dəyişikliklərin əsas məqsədi sosial işsizlikdən sığorta alanların dairəsini genişləndirməkdir. Eyni zamanda sığorta ödənişini asanlaşdırmaqdır. Əgər mövcud qanunda, cari vəziyyətdə qanuna görə yalnız işsizlikdən sığorta haqqını 3 ayda işini itirəndən 3 ay sonra ala bilərsə, edilən dəyişiklikdə dərhal müraciət edib işsizlikdən sığorta təminatı ala bilər. İkinci bir mühüm dəyişiklik isə sığorta stajının indirilməsidir. Əgər indiyə qədər ki, qanuna görə, əgər son 3 ildə bunun ən azı 35 ay sığorta stajı varsa, bunda qanun bu vətəndaşlara şamil olunur, yəni onlar sosial sığorta ala bilirlər. Həmin 35 ay müddəti də 30 ay müddətinə indiriləcəkdir. Edilən dəyişikliklər nəticəsində işsizlikdən sığorta təminatı altına düşən vətəndaşlarımızın həcmi 5%, 5 dəfə artacaqdır. Yəni, tutaq ki, indiyə qədər təxminən 250 nəfər ildə belə bir təminat alırsa, indi 1000 nəfərdən çox olacaqdır. Digər məsələ, onların aldıqları sosial sığorta məbləğinin həcmi ilə bağlıdır. Bu məbləğ də təxminən 20% artırılacaqdır. Göründüyünüz kimi, burada həm qanunda edilən dəyişikliklərdə dəqiqləşdirmə xarakterli dəyişikliklər var, həm də prinsipal etibarilə vətəndaşın sosial müdafiəsini gücləndirəcək dəyişikliklər öz əksini tapmışdır. Musa müəllim, məşğulluq haqqında qanun layihəsində nələr danışmaq? Bəli, tamamilə doğru söylədiniz. Məşğulluq haqqında qanun da bugün birinci oxunuşda plenar iclasında baxılacaq. Çox mühüm bir dəyişiklik olacaq. Bizim xüsusən kənd yerlərində yaşayan, pay torpağı olan vətəndaşlarımızı narahat edən bir çox problemlər həll olacaq. Belə ki, mövcud vəziyyətdə, indiki qanunun indiki vəziyyətində kənd yerində yaşayan və pay torpağına malik olan şəxslər nə özünə məşğulluq proqramına cəlb oluna bilmirlər, çünki onlar işsiz sayılmırlar, nə də haqqı ödənilən ictimai işlərə cəlb oluna bilmirlər. Eləcə də istəyirsə ki, hər hansı dövlət vəsait hesabına, peşə kurslarına getsin, bu imkandan da məhrumdurlar. Edilən dəyişikliklər kənd yerində yaşayan pay torpağı olan vətəndaşlara bu imkanı yaradacaq. Bu qanun qəbul olunandan sonra kənd yerində yaşayan pay torpağı olan və pay torpağından səmərəli istifadə edə bilməyən vətəndaşlarımız istədiyi halda digər məşğulluq proqramlarına da qatıla biləcəklər. Onlar özünə məşğulluğa müraciət edə bilərlər, haqqı ödənilən ictimai işlərə müraciət edə bilərlər. Eyni zamanda istəyərlərsə ki, dövlət vəsait hesabına yeni peşələr əldə etsinlər, peşə kurslarına yazıla bilərlər və peşə kurslarında oxuduğu dövrdə isə dövlət tərəfindən müavinət və təqaüd də ala bilərlər. Bu qanun qəbul olunandan sonra şübhəsiz ki, kənd yerində yaşayan fermer təsərrüfatı ilə məşğul olan, amma az gəlir əldə edən vətəndaşlarımızın da sosial müdafiə imkanları genişlənəcəkdir.